Qardaşım, bax, biz hər dəfə deyirik ki, var elm tələb edənlər, var elm tələb etməyənlər. Ammatul muslimin. Ümumi siravi müsəlmanlar, yəni. Hansı ki, onlar elm tələb etmirlər. Onların üzərinə düşən şəri məsələlər olanda bilmədikləri, bilən adamdan soruşmaqdır. Onların üzərinə düşən budur. Bilmirsən, soruş. Allah subhanahu ve teala buyurur ki, zikir əhlindən soruşun. Əgər bilmirsinizsə. Zikir əhli, yəni elm əhli, alimlər. Lakin lazım deyil bir qardaş bir elm tələbəsindən soruşursa, sonradan bir gündən sonra, yaxud iki gündən sonra, yaxud bir həftə sonra başqa bir elm tələbəsinə zəng eləsin, ondan da soruşsun. Bu lazım deyil. Sənin etibar etdiyin, güvəndiyin, düzdür? Etibar edirsən, güvənirsən, əmanət edirsən bu dini ona, onu bilən sayırsan, elmdə möhkəm sayırsan, etibarlı bir şəxsli dində sualı verirsən ona və salan cavabı alırsan. Sualı verirsən, cavabı alırsan və əməl edirsən. Və qiyamət günü gələndə, düzdür, qiyamət günü gələndə o sualın cavabı elə olmasa, səhv olsa, xəta, sənə günah yoxdur, əlhamdülillah. Sənə günah yoxdur. Səlam aleykum. Sənə günah yoxdur. Düzdür, çünki bilməmişsən, biləndən soruşmuşsan. Ona görə lazım deyil belə fiqhi məsələlərdə qardaşlar arasında ixtilafın olması yaxşı şey deyil. İxtilafın yaranmasına səbəb də, səbəblərdən biri də bir sualı bir çox elm tələbələrinə verməkdir. Buna verir, sonra buna verir, sonra buna verir. Gəlir, deyir, yox, o belə dedi, bəs o niyə belə dedi, bəs o niyə belə dedi. Bunlar hamısı bu səbəbdən doğan şeylərdir. Hər bir halda ayaqqabıya məcc çəkmək məsələsi də bu məsələlərdən. Ayaqqabının, yəni söhbət xofun üzərində, xof ayağa geyinilən geyimdən getmir, söhbət corabdan getmir. Söhbət ayaqqabıdan gedir. Ayaqqabı, yəni bizim bildiyimiz ayaqqabı, yəni hansı ki geyinirik, gəzirik bayırda. Ayaqqabının üzərinə məcc çəkmək olar yoxsa yox. Bu barədə alimlərin iki məşhur görüşü var. Görüşü. İbrahim, başa düşə bilirsən, var corab, var ayaqqabı. Coraba məcc çəkirsən, ayağı yuyandan sonra geyinmirsənsə çəkirsən, dayıb. Söhbət hansı gedir burada? Söhbət nədən gedir? Ayaqqabı. Alimlərin iki məşhur görüşü var. Bir qrup alimlər deyiblər ki, ayaqqabının üzərinə məcc çəkmək olar. Bunların öz dəlilləri var. Təbii ki, biz deyəndə ki, iki görüş var, üç görüş var. Hər görüş sahibinin özünün dəlilləri var, əsaslandırdığı, əsaslandıqları dəlilləri var. Bir qrup alimlər də deyiblər ki, ayaqqabıya məcc çəkmək olmaz. Ayaqqabıya məcc çəkilmir. Və biz bu görüşü tərcih edirik. Və deyirik ki, haqq olan görüş budur. Haqqa daha yaxın olan görüş budur ki, ayaqqabıya məcc çəkmək olmaz. Biz bunu deyirik cavabda. Və bu Əbu Hanifənin görüşüdür, İmam Məlikin görüşüdür, İmam Şafinin və Əhməd İbn Həmbəl daha məşhurdur ondan. Müasirlərdən Şeyx İbn Hüseyin Rahimahullah deyir, ayaqqabının üzərinə məcc çəkmək olmaz. Hər bir halda biz həqiqətən dəlillərə baxanda görsənir ki, bunun dəlilləri təvatür dərəcəsinə çatır, səhiyliyi. Bu daha səhiydir, daha güclü dəlillər var. Lakin o alimlər ki, deyirlər, ayaqqabıya məcc çəkmək olar, onların dəlilləri olduqca zəif olduğu üçün biz deyirik ki, bu görüş haqqa daha yaxındır. Lakin kimsə elm tələbəsindən soruşursa, o belə cavab alırsa bizim dediyimizin əksini, biz deyirik ki, heç problem yoxdur, özün bilərsən. O sənin dinindir, sənin ibadətin, sənin öz Allahla yaşadığın dindir, yəni. Soruşdun, əməl elədin və salam. Yəni, biz demirik, yəni, biz cəmaatı ilzəm etmirik. Başa sala bilirəm, biz cəmaatı öz rəyimizə, yəni, o alimlər ki, bu görüşü tərcih edir və biz də oray deyik, orayı tərcih edirik, soruşulanda cavab veririk. Biz cəmaatı ilzəm etmirik öz rəyimizə. Soruşuluruq, deyirik, cavab veririk, belə. Lakin sonradan sən belə dedin, o belə dedi, bunlar yaxşı şeylər deyil. Sonra nə idi? Namaz qılmaq məsələsi ayaqqabıda, ayaqqabıda namaz qılmaq sünnədir. Ayaqqabıda namaz qılmaq sünnədir. Peyğəmbər sallallahu aleyhi ve sellem ayaqqabıda namaz qılıb, hətta hədislərin birində əmr edib ki, ayaqqabıda namaz qılın.
ayaqqabıda namaz qılın. Lakin bu şərtləndir, axı. Şərtləndir. Şərti odur ki, ayaqqabıda qıldığın namaz qılırsan o ayaqqabıda, o ayaqqabı təmiz olsun, necasətə bulaşmasın, nəcis olmasın ayaqqabı. Təmiz olsun. Əgər nəsə çirkili olarsa, onda torpağa sürtürsən, ayaqqabını təmiz edirsən, torpaq pak eləyir. Ondan sonra o ayaqqabıda namaz qılırsan. Xülasə, ayaqqabıda namaz qılmaq icazəlidir. Əgər hətta sünnədir. Əgər o ayaqqabı şərti də odur ki, əgər o ayaqqabı təmizdirsə, heç bir çirki yoxdursa, təmiz ayaqqabıda namaz qıla bilərsən. Allahu ələm.